Dünyanın apardığı kütləvi informasiya vasitələrinə baxanda adama doğrudan da elə gələ bilər ki, dünya 3-cü dünya müharibəsinin lap astanasındadır. Yaxın vaxtlarda Rusiya ilə NATO-nun arasında böyük ciddi bir müharibə başlayacaq. Sizin dediklərinizə əlavə olaraq mən demək istəyirəm ki, Birləşmiş Krallığı, Böyük Britaniya Birləşmiş Krallığı başda olmaqla bir sıra Avropa ölkələri artıq muzlu, peşəkar ordudan çağırışçı orduya, yəni 18 yaşı olan hər bir vətəndaş orduya çağırılsın sisteminə keçməyə də hazırlaşırlar. İsveçdə də, başqa ölkələrdə də belə hazırlıqlar gedir. Rusiya ilə sərhəddə olan Baltikyanı ölkələrin hamısı, deməli Estoniya, Latviya, Litva, onlar sərhədlərdə demək ki, yeraltı qurğular tikmək, blindajlar tikmək, sığınaqlar tikmək, bundan ötürü böyük büdcələr ayırıblar. Tam ciddi şəkildə deməli Rusiya ilə sərhəddi müdafiə xəttinə çevirirlər öz aləmlərində. İndi ABŞ qüvvələrinin Avropa ölkələrini necə gəlib keçəcəyi, hansı demək aeroportların, hansı limanların bu məqsədlə istifadə olunacağı, hətta yolların, körpülərin bütün bunlara davam gətirə biləcəyi ilə bağlı da sınaqlar aparılır. Bu yaxınlarda demək NATO-nun 90 min nəfərlik ordusunun ən böyük təlimi keçirildi. Artıq NATO-nun siyasi qərarı var ki, Rusiyadan gələn təhlükəyə qarşı sürətli hazır olacaq 300 min nəfərlik ordu yaratsınlar. Mən hörmətli izləyicilərin yadına salmaq istəyirəm ki, 14-cü ildə Krımı və Donbası işğal edəndən sonra NATO 40 min nəfərlik belə bir ordu yaratmaq qərarına gəlmişdi. Görün, fərqə baxın. İndi isə 300 min nəfərlik çevik hərəkət eləyən ordunun hazırlanması və qısa müddətdə cəbhə xəttinə, hansı cəbhə xəttinə? Rusiyanın sərhədlərinə göndərilməsi ilə bağlı qərarlar var. Və təkcə 300 min nəfərlik ordunun tədarükündən söhbət getmir. Silahlar baxımından çox mühüm qərarlar verilir. Silahlar baxımından. Məsələn, indi Avropa üzrə ABŞ müttəfiqləri 700 ən müasir döyüş təyyarələrinin satın alınması ilə bağlı artıq sifariş veriblər. Deməli, ABŞ-ın Avropadakı müttəfiqləri 700 müasir təyyarələrin, 5-ci nəsil təyyarələrin satın alınması ilə bağlı artıq sifarişlər veriblər. Və demək, həqiqətən də müəyyən hazırlıqlar var. Mən indi hamısını sadalamaq istəmirəm. Bu nəyə görədir? Birincisi, açığı Rusiyanın, belə deyək, avanturist rəhbərliyinin olduğunu gördülər. Məntiqlə verilməsi mümkün olmayan qərarları verdiklərini gördülər və ona görə deyirlər ki, əgər Ukraynanı işğal eləmək kimi avanturist bir qərarı verə bilibsə bu Rusiya rəhbərliyi, elə başqa avanturist və səhv qərarlar da birdən verə bilər. Ona görə biz hər ehtimala qarşı işimizi şansa buraxmayaq. Bax, birinci məsələ budur ki, o məşhur aforizmi dünyanın hər yerində bilirlər də, sülh istəyirsənsə müharibəyə hazır ol. Deməli, Rusiya rəhbərliyinə o mesajı verirlər ki, birdən özünüzü dəliqanlı kimi aparmaq istəsəz, bizi fikirləşsəz ki, bizim müharibə hazırlığımız yoxdur, biz öz gündəlik dinç həyatımızla məşğuluq və bizi Ukraynaya olduğu kimi hücum eləyəcəksiniz, o zaman yanılacaqsınız. Baxın, biz ən pis varianta hazırıq. Ən pis variant nədir? Əgər savaş çıxsa NATO ilə Rusiyanın arasında NATO üzvü olan ölkələr bu ən ağır varianta hazır olduqlarını nümayiş etdirirlər. Bəli, sığınacaqlar şəbəkəsi tikməkdən, yeraltı möhkəmləndirilmiş döyüş xəttləri formalaşdırmaqdan, ən müasir silahların alınmasına və istehsalına qədər bütün vasitələrdən istifadə olunur. Bax, bu birinci məsələ hər ehtimala qarşı Rusiyaya mesaj verməkdir ki, qarşındakılar yatmayıblar, çox böyük qüvvədir və əgər Ukraynaya etdiyin səhvi, məsələn, sabahları Polşaya, Rumıniya, bir başqasına qarşı etsən, o zaman qarşında tam hazırlıqlı bir NATO-nu görəcəksən. Birinci əsas məsələ budur. İkincisi, açığı Soyuq müharibədən sonra Qərb cəmiyyətlərində böyük bir arxayınçılıq yaranıb. Fikirləşiblər ki, artıq SSR kimi bir rəqib yoxdur. Müdafiə xərclərini aşağı salıblar. Bilirsiniz, orada axı demokratiyadır. Orada deməli, büdcənin taleyini də səs vermə həll eləyir, ictimai rəy həll eləyir. Hərbi xərclərin də taleyini nəticə etibarilə ictimai rəy həll eləyir. Və ona görə də deyiblər ki, nəyinizə lazımdır hərbi xərclər? Minimuma endiriblər hərbi xərcləri. Əksər Avropa ölkələrində, Qərb ölkələrində hərbi istehsal 10 illərdir ki, dayanıb.
Demək olar ki, indi baxırlar ki, anbarlarında hərbi istehsal vasitələr, silahlar yaxşı vəziyyətdə deyil. Yenidən vaxt tələb olunur həmin o hərbi istehsalı bərpa eləməkdən ötürü. Nəyə görə bu belə olub? Xalq çox arxayındır. Savaş gözləmirlər və ona görə də imkan verməyiblər ki, hərbiyə pul ayrılsın. Və çoxlu vakansiyalar var orduda, misal üçün. Heç orduya getməyə də həvəslər olmayıb. İndi qərb liderləri əslində Rusiyanın bu aqressiv siyasətindən istifadə eləyib, növbəti dəfə öz müdafiə qabiliyyətlərini gücləndirməyə çalışırlar. Yəni, indi əllərində əsas var, hətta bəziləri üçün bəhanə də demək olar ki, bizə real təhlükə var. Gəlin, biz də hərbi xərclərimizi artıraq, modernizasiya eləyək ordumuzda, yeni texnologiyanın, yeni texnikanın alınması üçün pul qoyaq. Məsələn, 3 il, 5 il bundan qabaq axı həmin o 100 milyardları hərbiyə qoya bilməzlər. Həmin Avropa ölkələrinin, ABŞ-ın ictimai rəyi buna imkan verməzdi. Amma indi o müharibə təhlükəsinə görə görürlər ki, demək, həqiqətən də Avropanın mərkəzində, Kiyevdə, Xarkovda, Odessada, dinç şəhərlərdə vurur binaları, minlərlə, on minlərlə binaları, Rusiya raketləri, bombaları dağıdır. Və ondan istifadə eləyib, qərbin müdafiə qabiliyyətini gücləndirirlər. Deməli, növbəti məqsəd bu propagandanın, təbliğatın bundan ibarətdir. Amma əslində, belə bir təhlükə varmı? Xeyr, mən belə bir təhlükəni görmürəm. Nəyə görə? Çünki qüvvələr nisbəti qətiyyən yaxın deyil. Çox uzaqdır qüvvələr nisbəti. Bir neçə faktlar deyəcəm sizə. Deməli, bugün artıq hər bir azərbaycanlı bilir ki, müharibənin tarixini xeyli dərəcədə, deməli, iqtisadiyyat və texnologiya həll edir. Həm özümüzün savaşımızı görüb, 2-ci Qarabağ savaşını, həm də Rusiya-Ukrayna savaşını hamınız izləyirsiniz. Faktiki iki müharibə demək olar ki, onlayn, canlı yayında gedir də, hamının gözünün qabağında. Və iqtisadiyyat nə qədər önəmlidir müharibənin talihi üçün? İndi mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, məsələn, Rusiyanın 2 trilyonluq iqtisadiyyatı ABŞ-ın ümumi daxili məhsulundan 14 dəfə azdır. 28 trilyon ABŞ-dadır, 2 trilyon dollar Rusiyadadır. Avropa Birliyinin bütövlükdə cəmi iqtisadiyyatından 10 dəfə azdır. Orada da 19 trilyondan artıqdır ümumi daxili məhsul Avropa İttifaqının üzvü olan ölkələrin. Yəni, ikisinin birlikdə Avropa İttifaqı ilə ABŞ-ı hesablayanda, elə mən bura Kanada, Avstraliya, Yaponiya və digərlərini daxil eləmirəm. Təkcə Avropa İttifaqı və ABŞ-ın birlikdə iqtisadiyyatı Rusiyanın iqtisadiyyatından 24 dəfə böyükdür. 24 dəfə böyük iqtisadiyyatla necə savaş aparmaq olar? Yalnız Avropanın iki ölkəsi, iki ən böyük dövləti Avropanın iqtisadi baxımından, Almanya və Böyük Britaniyanın iqtisadiyyatı 8 trilyon dollardır. Yəni, Rusiyadan 4 dəfə artıqdır. Bu günləri Rusiya iqtisadi gücünə görə bilirsiniz hansı sırada durub, ümumi daxili məhsul gücünə görə. Deməli, ondan yuxarıda Kanada, aşağıda Meksikadır. Yəni, Kanada və Meksika sırasında duran bir ölkədir. Biraz aşağıda da Avstraliya və Cənubu Koreya gəlir. Yəni, bu savaşdan sonra, yəqin ki, bir neçə ildən sonra Rusiyanın iqtisadiyyatı artıq Cənubi Koreya, Avstraliyanın iqtisadiyyatı ilə müqayisə olunacaq. Bu qədər zəif iqtisadiyyatı olan ölkə necə NATO ilə müharibə apara bilər? Artıq hələ Ukrayna ilə 2 illik savaş bilirsiniz Rusiyanın hansı vəziyyətə gətirib çıxardı? Rusiya artıq dövlət resurslarını istifadə edib. Dövlət şirkətlərinin resurslarını istifadə edib. 2 il bundan qabağa qədər Gazprom böyük bir monstr idi. Nəhəng, dövlət içində dövlət idi. İndi Gazprom 6,5 milyard dollar zərərlə işləyən bir şirkətdir. Borclu şirkətdir. Heç bir layihələr həyata keçirə bilmir. İndi deməli, Rusiya çalışır ki, Çinlə Sibirin gücü ikinci xəttini çəksin, qaz xətti. Amma Gazpromun artıq ona pulu yoxdur. 6,5 milyard dollar bir illik zərəri var Gazpromun. Böyük şirkətlərin də pulunu alıb xərcləyib, dövlətin rezervlərini də xərcləyib. İndi milləti yüklüyür müharibənin xərcləri ilə. Necə? Vergiləri artırmaqla. Baxın, qısa bir zamanda mənfəət vergisini şirkətlər üçün artırıblar Rusiyada. 20%-dan 25%-a qaldırıblar. Bank əmanətlərində əvvəl vergi yox idi, 13% indi vergi təyin ediblər. Deməli, bütün bu faydalı qazıntıların hamısına əlavə aksizlər təyin ediblər. Bütün bu yerin altından çıxan nə qədər faydalı qazıntılar varsa, təbii sərvətlər varsa, hamısına əlavə aksiz vergisi təyin ediblər, o da onun qiymətini qaldırır da. O yolundan
40 trilyon rublu qədər pul topluyorlar. Deməli, fiziki şəxslərin gəlir vergisini 13%-dən artan şkala ilə hissə-hissə 22%-ə qədər qaldırırlar. Bütün deməli vergilərin hamısı qaldırılır Rusiyada. Nəticə etibarilə Rusiyada təqribən 100 milyard dollarlıq əhalinin çiyinə vergi yükü əlavə qoyulur. Yəni əvvəl ödədiklərindən əlavə müharibə dövründə baxın. Rusiya xalqının üzərinə qoyulmuş müxtəlif dediyim kimi burada fiziki şəxslərin gəlir vergisi var, mənfəət vergisi var, faydalı qazıntılara görə aksiz vergisi var. Deməli haqsız əldə olunmuş şirkətlərin əlavə qazanclarından vergilər var. Demək, bütün bunların hamısı bank əmanətlərinin üzərinə qoyulmuş vergilər var. Bunların hamısı bir yerdə, deməli, Rusiya əhalisinə 100 milyard dollardan artıq yük deməkdir. Təsəvvür edirsiniz necə bir yükdür? Yəni dövlətin artıq gücü çatmır, hələ Ukrayna ilə bu savaşı aparmağa xalqı soyurlar. Yaxşı, bəs NATO-nu qarşısını alıb necə eləyə bilər ki bu? Hərbi baxımdan məsələyə, demək, əslində heç müqayisə qüsurludur, amma bəzi şeyləri vurğulamaq istəyirəm. Baxın, neçə müddətdir Rusiyalı ekspertlər həyəcanla gözləyir F-16-ların Ukraynaya verilməsini. Ukrayna tərəfdarları da, belə deyək, məmnunluqla bu xəbəri gözləyir ki, F-16-lar gələcək. Hansı F-16-lardan gedir söhbət, əziz həmvətənlər? Neçəyə alır onları Ukrayna? Yaxşı, dövlətlər neçəyə verir o F-16-ları Ukraynaya? Heç neçəyə. Ona görə ki, o F-16-lar ki, Ukraynaya veriləcək, həmin F-16-lar Avropa ölkələrinin artıq istifadədən sildiyi F-16-lardır. Onu artıq bəyənib orduda saxlamırlar. Onlar artıq Avropa ölkələri üçün xidmət müddətini başa vurub. Artıq o ölkələr ki, F-16-ları verirlər Ukraynaya, həmin o Niderlanda olsun, Danimarka olsun, başqaları olsun, onlar özləri artıq F-35 alırlar. Növbəti mərhələ, 5-ci nəsil təyyarələrlə silahlanırlar. Yəni o F-16-ları artıq köhnəlmiş sayırlar, onu havaya bağışlayırlar. Onun 85-inin artıq razılığını veriblər. Nə demək istəyirəm? Görün, texnologiya fərqi bu iki sistemin arasında nə qədər fərqlidir ki, NATO-nun artıq istifadədən çıxardığı, bəyənmədiyi silahlar Rusiyada şok yaradır. Yəni indi həmin o istifadədən çıxardıqları, sildikləri F-16-ların qarşısını Rusiya nə ilə alacaq? Onu başa düşə bilmirlər. Nə ilə alacaqlar o F-16-ların qarşısını? Baxın. Yəni bu qədər texnologiya fərqi var. Əslində isə dediyim kimi, ABŞ-ın özü demək F-22-lərlə, F-35-lərlə silahlanıb. Artıq Avropa müttəfiqlərinə F-35-lər satır. Avropa Birliyi özü yeri gəlmişkən çox önəmlidir. 5-ci nəsil təyyarələri alır, amma özü artıq 6-cı nəsil döyüş təyyarələrinin istehsalına çox ciddi şəkildə qoşulub. Artıq hardasan 2030-cu ildən sonra Avropa İttifaqının özünün Aerobus şirkətinin köməkliyi ilə 6-cı nəsil ən müasir döyüş təyyarələri olacaq. Yəni Avropa və ABŞ bu qədər sürətlə qabağa gedir. Baxın, Rusiyanın ən müasir, ən bahalı, dünyada ən çox satılan silahı həmin o S-400 Triumph hava hücumundan müdafiə sistemləridir. Hindistan bəhə-bəhlə alıb, Türkiyə alıb, özə onu almaqdan ötürü, onun iki batareyasından ötürü ABŞ-la münasibətlər çorlanıb, F-35 proqramından çıxıb. Güya ki, bu çox belə bəhə-bəhlə təbliğ olunan bir silahdır. Milyard dollarlıq qiyməti var. 30 il bundan qabaq istehsal olunmuş Atakams raketləri biri 1 milyon dollara vurur, onu sıradan çıxardır. 30 il bundan qabaq. Həmin yer gəlmişəm. Bugün Ukraynaya verilmiş və Rusiyanın həmin o S-400-lərini sıradan çıxardan Atakamsların da istifadə müddəti başa çatır. Artıq ABŞ yeni nəsil Atakamslar istehsalına başlayır və onların müddəti, deməli, məsafəsi olacaq 500 kilometr və daha dəqiq. İndi bu 300 kilometrə qədər, 165 kilometrə qədər vura bilən o Atakamslar artıq son dövrlərini yaşayırlar. Yəni onlar köhnəliblər. Onları onsuz da, deməli, dövriyyədən çıxarmaq lazım idi. İndi təsəvvür edin, əgər Qərbin 30 il bundan qabaq istehsal olunmuş, hal-hazırda 1-2 ilə artıq istifadədən çıxarılacaq, demək belə deyək də, o yenidən təkrar istehsala göndəriləcək, istifadəyə yararsız hesab olunacaq Atakamsları və F-16-ları bu cür şok yaradırsa Rusiyada, o müasir silahların qarşısına Rusiya nə ilə çıxar?
İndi məsələn eskalasiyadan danışılır. Eskalasiya eləsə əgər Rusiya, bilirsiniz hansı imkanları var Qərbin? Məsələn, həmin o F-16-lar ki, gələcək, həmin o F-16-lara Qərbin imkanı var ki, 950 kilometr məsafəni vuran raketlər versin. Hələlik verilməyəcək yəqin ki. Amma birdən Rusiya tərəfindən o eskalasiya senarisi seçilsə, üç Qərbin xüsusi olaraq müharibəyə qoşulmasına, əlavə daha müasir silahlar verməsinə ehtiyac yoxdur. Həmin o F-16-lara 950 kilometr məsafəni vura bilən raketlər versələr, bütün Urala qədər ki məsafənin hamısını təmizləyərlər əməlli başlı. Təkcə həmin o F-16-larla. Ona görə də qüvvələr nisbəti fərqlidir, əziz həmvətənlər. Mən də sizə bunu ətraflı ona görə danışdım ki, bir, çox bu böyük müharibənin təlaşına düşməyəsiniz. Ay amandır, biz burada təzəcə qurtarmışıq öz müharibəmizdən, indi də Rusiya ilə NATO-nun arasında müharibə olar. İki, burada Rusiyanın nökərləri yaman çoxdur. Apartırlar. Xüsusilə də hökumət Rusiya pərəsi olduğuna görə, deməli, indi sosial şəbəkələrdə də çoxalıblar, trolları da çoxalıb. Mənim səhifəmə bütün günü Rusiya troll şərhi yazırlar. Yaxşı, mən özüm Azərbaycanca yazıram, mənim izləyicilərim, oxucularım da Azərbaycan dillidir. Kimdir bu Rusca mənim səhifələrimin, harada mənim çıxışım var, fərqi yoxdur. Facebookda, YouTube'da, Instagram'da, TikTok'da her yerde Rusça şerhler yazırlar. Rusya'nın öz trolları da işləyir. Azerbaycan hükümetinin trolları da Ruslara hesabat verirler bu şekilde ki, demeli onlar Azerbaycan halkını çaşdırmaqla məşğuldurlar. Çaşdıra bilməsinlər sizi. Rusya'nın ve ümumiyyətlə bu totalitar, avtoritar rejimlerin heç bir perspektivi yoxdur. Can vuruşdururlar. Bu onların sonlarıdır. Son cəhdlərini edirlər ve bu son cəhddə de məğlub olacaklar.